Cəlilabad Xalq Teatrı dekabrın 28-dən başlayaraq Meşədə Yeni İl Əhvalatları adlı nağıl tamaşayla balaca tamaşaçıların önünə çıxıb. Masallı Regional Mədəniyyət İdarəsinin Cəlilabad rayon mədəniyyət mərkəzində təqdim olunan tamaşanın süjeti maraqlı hadisə ilə zəngindir. Komik element və zəngin nağıl tamaşa müasir üslubda hazırlandığından burada dövrün uşaqlarının yaxından tanıdığı və sevdiyi nağıl qəhrəmanlarının sintezinə nail olunub. Tamaşada balacaların sevimli nağıl qəhrəmanları bir araya gəlmək və onlara tam fərqli aspektdən yanaşılıb. Qeyd edək ki, ssenari müəllifi və quruluşçu rejissor Buludxan Buludov, səs rejissoru Xəyal Əliyevdir. Tamaşanı isə Zəhra Hüseynli idarə edir. Sevimli nağıl qəhrəmanlarının bir tamaşada təqdim olunması kiçik yaşlı izləyicilərin çoxsaylı alqışlarına səbəb olub. Tamaşanın nümayişi 31 dekabra qədər davam edəcək. İlqar Mustafayev, İlgiz Abdurrahmanlı, Dünya TV.